Dövlət Turizm Agentliyi və İsrailin Azərbaycandakı səfirliyinin təşəbbüsü ilə turizm marşrutlarının inkişafı və təkmilləşdirilməsi məqsədi ilə Quba rayonunun Qırmızı qəsəbəsində yeni turizm məlumat nişanları istifadəyə verilib. Dövlət Turizm Agentliyinin turizm marşrutlarında yolların nişana alınması və işarələnməsi strategiyasına uyğun olaraq qəsəbənin müxtəlif yerlərində 18 ədəd yeni nişanlar quraşdırılıb. Bu turizm nişanları vasitəsilə həm əcnəbi, həm də yerli turistlər qəsəbə boyu gəzməli və görməli yerlərin istiqamətlərini müəyyən edə. Eləcə də ərazidə quraşdırılan turizm informasiya lövhələrində həmin obyekt haqqında vacib məlumatları əldə edə biləcəklər. Bununla yanaşı Qırmızı Qəsəbə və Quba Destinasiya Menecmenti Təşkilatı bu piyada nişanları əsasında turistlərə Yəhudi irsi üzrə turlar təşkil etməyi də nəzərdə tutur. Onda qeyd edək ki, Yəhudilərin kompakt yaşadığı qəsəbədə iki sinagog, Yəhudi dinini öyrədən dərnəklər, Dağ Yəhudilərinin muzeyi, turist informasiya mərkəzi və digər görülməli yerlər mövcuddur. Biz həm Qubada, həm də bütünlükdə Azərbaycanda turizm bərpası üçün işlər görəcəyik. İsrail həqiqətən də Azərbaycanın irsini dəstəklədiyi üçün fəxr edir. Bu yalnız Yahudi icması ilə bağlı deyil. Müxtəlif layihələrdə Azərbaycana dəstək göstərməkdən məmnunuq. Hazırda İsrail hökuməti və Azərbaycan arasında müxtəlif sahələrdə əməkdaşlıqla bağlı müzakirələr aparılır. Biz həm nişanlarla yanaşı, eyni zamanda çap materialları da hazırlayırıq, bukletlər formasında ki, onlar gələcəkləri yerlərdə har-hara görə bilərlər, necə görə bilərlər və ora necə çata bilərlər. Çox vacib məsələdir və turizmlə bağlı obyektlərin əl çatanlığının təmin olunması olduqca əhəmiyyət kəsb edir.